verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Sanki gələn çəkir Nə ilahi, nə ilahi özü bəh, bəh, bəh Onu sanki gələn çəkir Nə ilahi, nə ilahi özü bəh, bəh, bəh Canamağa qəstə durur Qaşı gözü nazır özü bəh, bəh, bəh Canamağa qəstə durur Qaşı gözü Kaşı gözü nazır, kaşı gözü nazır Güldenlerim güldenince, ten onayar yedeyince Güldenlerim güldenince, ten onayar yedeyince Gözler çeşme, orada günçe Bir meleydir özü, sözü beh beh Kim olacak bilmirəm
Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bir özəl media layihəsi olan Özəl yenidən doğma ARB TV-də efirdədir. Üzümüzdə bir təbəssüm var, çünki bu axşamki qonağımızın ilk seçimi ilə səslənən mahnı səbəb oldu bizim üzümüzdəki təbəssümə. Səsindəki o ahənglik, səsindəki o həyat eşqi bax bizdə o təbəssümü yaratdı. Böyük məmnuniyyətlə təqdim etmək istəyirəm bu axşamki qonağımızı. Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin müəllimi və hər zaman milli musiqimizin keşiyində duran Sahib bəy İbrahimov. Xoş gəlmişsiniz Özələ. Çox təşəkkür edirəm əzizimiz, sevimlimiz Kazım bəy. Sizi salamlayıram. Çox sağ olun. Və bizi seyr edəcək çox hörmətli tamaşaçılarımı salamlayıram. Sizlərin simasında Özəl media qrupun bütün kollektivinə siz baş olmalan hər birinizə sonsuz sevgi, saygım bilirəm. Minnətdarım, xoş gəlmişsiniz. Həmiz hər zamanki kimi səliqə, səhman. Görən gözəl gözləriniz, çox sağ olun. Bir də mənim diqqətimi çəkən nə oldu bu axşamki bizim dəyərli qonağımızda? Bütün mahnılarının demək olar ki, müəllifini bilir. Hər birinin, yəni sözlər, musiqi, bu onun işinə qarşı olan ciddi, məsuliyyətli olması ilə əlaqədar olan bir məqamdır. Bu oxuduğumuz papuri də bizim ölməz sənətkarımız, məkanı cənnət olsun, Məhəbbət Kazımovun Allah rəhmət eləsin. İbarət bir papuri hazırlamışdın. Allah rəhmət eləsin. Çox gözəl və bayaq da söylədim, üzümüzə təbəssüm yaratdı bu ifa və bu mahnını da müşayiət etdi bizim verişimizin ənənəvi sakinləri Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Aysel Rəqs qrupu. Siz də xoş gəlmişsiniz dostlar. Çox təşəkkür edirəm. Yenidən bərabərik. Alqışlayırıq sizi Sahib bəylə bərabər. Bugün bir neçə mahnınıza onlar gözəl rəqslər hazırlayıblar. Buyurun dostlar, biz birazdan görüşəcəyik sizinlə. Çox sağ olun. Sahib müəllim, yay mövsümündəyik. Sevirsiniz yay mövsümünü? Ümumiyyətlə, yay mövsümü bütün fəsləri mən sevirəm. Təbii ki, hər bir fəslinin özünün özəl bir gözəlliyi var. Bəli. Yay mövsümü də belədir ki, istirahətdə oluruq, dincəlirik. Kim harda bacardığı qədər Bəli. Dincəlir. Siz necə, dincəldinizmi bu Bəli, yay? Bəli, mən də dincəldim. Haradasa bir aya yaxın mən də dincəldim. Ay maşallah. Bəli, mən bu arada söyləyim ki, Sahib müəllimlə görüş təyin edəndə Sahib müəllim Azərbaycandan biraz kənardaydı. Dincəlirdi, istirahat edirdi. Məncə istirahat lazımdır, sənət adamına xüsusilə. Biz o qədər səs gün içində oluruq ki, toy məclisləri, büsatlar, verilişlər, çəkilişlər, ona görə bir ay heç olmasa... Və həm də ki, müəllimlik peşəsi təbii ki, bütün peşələrin ən alisi, ən ülvüsüdür. Müəllimlik peşəsi belədir ki, uşaqlarla işləmək həm qürur vericidir, həm də çox çətindir. Ona görə bir balaca beynin istirahəti təbii ki, ruhun istirahəti mütləq və mütləq lazımdır. Bir də bu müəllim sənəti həqiqətən də çox məsuliyyətli və eyni zamanda zövqlü bir sənətdir. Həli. Çünki insan bildiyini paylaşanda bir söz var, deyir, həyat paylaşdıqca gözəldir deyə. Xüsusilə sənət adamı yəni bildiklərini paylaşmalıdır. Təbii ki, biz də ustadlarımızdan nəyi əvz etmişiksə, nəyi öyrənmişiksə, onu bizim gənclərimizə, evlatlarımıza təbii ki, biz də ötürməliyik. Bu, xalq musiqisi şifahi bir muğam ifaçılığı, xalq mahnıları ümumiyyətlə şifahi bir əsərlərdir. Bəli. Yəni, yazılı notla yazılmır. Muğamlar. Ona görə də bu şifahi olaraq biz bunu ağızdan ağızdan, ustadlarımızdan necə bunu ərz etmiş, öyrənmiş, elə o cürdə qarşı-qarşıya biz ağızdan ağıza keçən bir sənətdir, muğam sənəti və xalq musiqisidir. Bu yaxınlarda sizin həmkarlarınızdan biri qonağımız idi. Məhz muğam və xalq mahnıları ifaçısı ona bu sualı vermişdim. Sizə də bu sualı vermək istəyirəm. Nəyə görə məhz xalq mahnıları, nə üçün məhz xanəndələr daha çox müəllimlik peşəsi ilə məşğullar, nəinki pop musiqisi ifa edən və yaxud da ki, bilmirəm, rock. Sanki elə bilin ki, bu xanəndələrin bir adət ənənəsidir mi deyim, yəni mütləq onlar məşğul olmalıdırlar bu işlə deyə. Ümumiyyətlə, xalq musiqiçi həm xanəndələr, həm aşıq ifaçıların da bu kateqoriyaya aid etmək olar. Bir də, təbii ki, bizim Belkanto məktəbi olan vokalistlərimiz də müəllim kimi çalışırlar. Onlar doğru dürüst. Pop musiqilər belədir ki, onlar, məsələn, az ömrü olan musiqilərdir. Məsələn, bir sezon, üç ay, beş ay, bir il, iki il onlar. Bunlar bizim aşıq musiqisidir, muğamdır. Bunlar bizim incə sənətimizin təbii ki, ali nöqtəsində duran, zirvədə duran əsərlərdir. Bizim muğamımız da aşıq
sənətdə, muğam sənətdə də, aşıq sənətdə. İndi sanki yəni paralel olaraq müəllim kimi, pedaqoq kimi fəaliyyət göstərən deyirəm, sanki işin ciddiyyəti çıxır ortaya. Və bir də bir məqam da var. O da işin bir ciddiyyətini çıxardır ortaya. Nə? Xanəndələrin mütləq Məcnun və yaxud da ki, Leyli obrazını oynaması. Bəli. Yəni bu da bir sanki əsas bir yoldur xanəndələrdə xüsusilə. Bilmirəm, razısınız mənim fikrimə ya yox. Təbii ki, bizim milli operamız Azərbaycan musiqisinin banisi Dahir Üzeyir bəyin 1988-ci ildə yaratdığı Leyli Məcnun əsəri, onda Dahir Üzeyir bəyin 22 yaşı olur. Təbii ki, Leyli Məcnun sonra gəlir Şah İsmail, bizim Müslüm Maqamayev sonra bizim operalarımız Əsli Kərəm, bu kimi əsərlər, bu kimi ölməz operalar həmişə yaşayacaq bir də ölməz bizim səhnəmizin yaraşığı olan əsərlərdir. Təbii ki, başda bizim Dahir Üzeyir bəyin Leyli Məcnun əsəri. Sonra gəlir yenə də Dahir Üzeyir bəyin Koroğlu əsəri. Bəli. Yəni bunu da Dahir Pişəkar vokal sənətimizin banisi, Azərbaycanımızın Enrique Caruzası Dahi Bülbülün məhz onun üçün yaradıb o Koroğlu əsərini Dahi Üzeyir bəy, Dahi Bülbülün səsinə yazıb o Koroğlu operasını. Biz söhbətimizin bu anında mən belə bir qanaətə gəlirəm ki, əlverişimizin yəni ilk dəqiqələrindən ki, bizim söhbətimiz sahib müəllimdən çox yaxşı alınacaq. Yəni bol musiqi dolu söhbətimiz olacaq bu axşam. Əlbəttə ki, həcan. Qonaqlarınıza, mən sizə canlı qonaqlarınıza olan özəl münasibətinizdir. Minnətdaram. Musiqini bilməyinizdir, zövqlü olmağınızdan çox şey irəli gəlir. Yəni aparıcılar nə qədər ziyalı olsalar, nə qədər zövqlü olsalar, qarşısındakı onun ifaçı bir o qədər özünün məsuliyyətini hiss edəcək və doğru dürüst çalışacaq ki, cavablandırsın. Nə xoş. Biz hər zaman qonaqlarımıza xüsusi diqqət ayırırıq. Çünki hər şey, mənim üçün bu belədir, hər şey kulisdən başlayır. Bəli, tamamilə. Sizin oradakı əhvalınızın yaxşı olması mütləqdir ki, siz çəkiliş prosesində özünüzü yaxşı hiss edəsiniz, rahat hiss edəsiniz. Ümumiyyətlə, ifaçı, aktyor fərq etməz, müğənni və aparıcı da, diktor da, yəni səhnəyə çıxan hər şeyi biz zakulüstə qoymalıyıq. Bəli. Yəni əhvaruya biz o pozitiv enerjini ötürməliyik, yansıtmalıyıq tamaşaçılara. Yəni bizim bir insan olaraq hamımızın qayğılarımız ola bilər, amma biz onu Bəli. O səhnə arxasında qoyub səhnəyə də çıxmalıyıq. Gəlin o zaman, hörmətli tamaşaçılarımız, bir daha gözəl bir musiqi dinləyək, yenə üzümüzdə bir təbəssüm oyansın. Bugün qonağımız çox gözəl mahnılar hazırlayıb sizin üçün, bizim üçün. Qarşılayın, özəl efirdədir, bura ARB TV-dir, kanalı dəyişməyin.
şirin sözlerini sevmedim yar. Bir de kara gözlerini sevmedim yar. Hörmətli tamaşaçılarımız, özəl davam edir. Bu anda mən istəyirəm sizə verilişimizin baş sponsorundan danışım. Verilişimizin baş sponsoru Azərbaycanın məşhur çay markası Berqa çaylarıdır. Berqa hər evdə var, hər süfrədə var. Bu xoş əhval çay markasından bu axşamki dəyərli qonağımıza da bir hədiyə təqdim etmək istəyirəm. Hədiyə paketi gətirin zəhmət olmasa. Təşəkkür edirəm. Çox sağ olun. Berqa, xoş əhval Berqadan. Qoy bu axşamki dəyərli qonağımız Sahib bəy İbrahimov sizin də evinizdə edirəm. Olsun. Bu sizindir. Bizdən qəbul edin. Minnətdaram. Payınız çox. Birazdan reklamlara bağlanacaq. İnşallah. Təklif edirəm sizə reklamlar fasiləsində bir Berqa çayımızdan içəsiniz. Böyük məmniyyətlə. Sevə sevə. Çox sağ olun. Berqa ilə əhvalınızı dəyişdirin. Əlbəttə ki, müsbət tərəfə. Verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Şirkət adından göründüyü kimi sizin xüsusi gününüzü bəzəyən, xüsusi gününüzü daha da unudulmaz edən bir qurumdur. Peşəkar komanda sizin həyatınızın ilk gününü daha da unudulmaz etməyə hazırdır. Əlavə məlumat üçün 051-777-77-53 nömrəsinə zəng edə bilərsiniz. Xoşbəxt olun. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə Azərbaycanın ölkəmizin məşhur məkanlarından biri. İstirahətin özünü yaşamaq istəyən tamaşaçılar üçün Altun Saray hal-hazırda yay mövsümüdür və yay mövsümündə Altun Sarayın xüsusilə açıq hava şousu, yay zalı sizin xidmətinizdədir. Dadlı mətbəxdəki öz yerində. Çünki ora Altun Saraydır. Gözəl həyatındadır. Təşəkkür edirəm. Sahib bəy, bəli. Yenə gözəl bir musiqi eşidək. Böyük məmniyyətlə. Hal-hazırda bütün Bakı gözəlləri üçün. Bəli. Bu da ölməz şairimiz sözləri Əliağa Vahidin və ölməz həm müğənnimiz, həm bəstəkarımız elə mahnıları həmişə hər zaman seviləcək Məmməd Bağır Bağırzadənin. Ey Bakı gözəli! Buyurun, dinləyin.
sözüm özəli düşündürürlərə soralım səni Akşam özəldə çox gözəl bir gecə yaşamaqdayıq, hörmətli tamaşaçılarımız. Həm qonağımız çox maraqlı, həm söhbətdir. Kazım bəy sayəsində. Aycan, qarşılıqlıdır. Əlbəttə bu verilişin yaxşı alınması həm aparıcıdan, həm də qonağından asılıdır. Həm söhbətimiz bizim çox yaxşı. Gəlin, xahiş edirəm, o faiz etibarilə çox olur. Siz üzərinizə götürürsünüz. Götürün. O pozitivi mənim ötürməsəz, mən o pozitivi sizlərə və tamaşaçılarımıza ötürə bilməyəcəm. Minnətdaram. O sizdən asılıdır. Siz ev yiyəsi olaraq çox gözəl bir pozitiv enerji ötürürsünüz. Qonağınıza bir sevgidə, saygıda, hörmətdə bulunursunuz. Ona görə də bu verişimiz... evimizə qonaq gəlmişik. Mən də çalışıram ki, sizin suallarınızı bacardığım qədər canlandırım, cavablandırım. Təşəkkür edirəm. Yenə gözəl bir musiqi qonağımızdan Sahib İbrahimov özəldə qonaqdır. Və bu arada deyim ki, Sahib bəy mənim ilk dəfədir qonağım. Bəli. İlk dəfədir. Bugünkü söhbətdən bilirəm ki, biz doymayacağıq. Verilişin hətta sonuna amma qədər. Amma sizin bu görə... verilişi çox özləmişəm. Doğrudan da baxırdım, deyirdim ki, bu Kazım bəy nə gözəl verilişdir. Çox say seçmə bizim sənətkarlarımızı, bəli, ifaçılarımızı fərq etməz sənətindən. Pop ifaçısı, vokal ifaçılarını, janr etibarilə fərq etməz. Amma bilirdim ki, siz məni nə vaxtsa dəvət edəcəksiniz. Mütləq, və nə yaxşı ki, dəvət etdim. Nə yaxşı ki, çox şad oldum bir daha tanışdığımıza. Qarşılıqlı dəzim, təşəkkür edirəm. Gözəl bir musiqi, yenə də özəldə axşamınız xeyir olsun. Çəkildin canımı odan, yaxdın çəkildin
çəkildin. Zövq alıram. Bugünkü proqramdan zövq alıram. Dincəlirəm, həm işimi görürəm. Qarşılıqlı dərzim, çox sağ olun. Heç vaxtı eşitmədiyim mahnıları eşidirəm, həqiqətən. Bu bizim ölməz sənətkarımız və təkrar olunmaz sənətkarımız Əbülfət Əliyevin repertuarından. Bu mahnı da hardasa bir olar, bəlkə də 50-55 yaşı olar bu mahnının. Sözləri böyük şairimiz Süleyman Rüstəmin. Musiqisi həkim olan Bahadur Hüseynovundur. Məkanları cənnət olsun. Bahadur həkimin musiqisidir. Yəni, mən də bazardığım kimi ifa eləmişəm, amma təbii ki, Əbülfət Əliyev təkrar olunmazdır. Mən mütləq arxiv musiqi ilə, retro musiqi ilə bağlı bir araşdırma aparsam, sizə müraciət edəcəm. İnşallah. Sizin vaxtınızı alacağım. Çünki yenə deyirəm, xoş olar mənim üçün. Mən özüm 2 il Azad Azərbaycan radiosunda, 106.3 FM radiosunda bəli. Məhz retro musiqi ilə bağlı bir veriş hazırlamışam. Bəli. Mənim də özümün təbii ki, təşkilərim olub, araşdırmalarım olub. Yəni, amma yəni, bugün sizin repertuarınıza yəni həqiqətən də feyziyab oldum. Çox sağ olun, yəni, Nəzim Kazım. Təşəkkür edirəm. Allah sizdən razı olsun. Bacardığım qədər mən də deyirəm ki, zövqlü, madam ki, özəl proqramından ki, özəl mahnılar olmalıdır. Xalqın sevgi sözcüyəzindən keçən mahnılar olmalıdır. Amma təbii ki, bu səhnə müqəddəsdir. Bu səhnədən tamaşaçılarımıza biz zövqlü mahnılar aşılamalıyıq. Və bir də siz nəyə görə həm də mənə xoş təsir başlayıb? Sanki bu mahnılar elə sizin özünüz üçün yazılır. Siz elə mahnılar seçmişsiniz ki, yəni birbaşa sizin səsinizə yaraşan. Təbii ki, yəni, hər bir müğənninin bir parçanı... Hər ifaçı da mahnısını seçə bilmir, seçə bilmir. Yəni, bu mədəm də var. Çox doğru buyurursunuz. Əsas özəllik ondadır ki, hər bir ifaçı öz səsinə uyğun mahnılar seçməyi bacarmalıdır. Ki, hansı mahnının öhdəsindən gələ bilər və tamaşaçılara o mahnını az da olsa, təbii ki, ilk ifaçılarından sonra az da olsa, bəli. Yəni xələl gətirmədən onu çatdırmağı bacarmalıdır. Çox gözəl. Verilişin baş sponsoru Berqa Çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özəl. Bu bacadır ya da sevgiye zelsen.
yaşadan getiren yaşa tələsmən Nəhmədim əliyəm çişəyə günə Qəlbimdə məhəbbət dil açır yenəm Ömrümün baharı gələcək hələ Tələsmən ürəyim yaşa tələsmən Nəhmədim əliyəm çişəyə günə Qəlbimdə məhəbbət dil açır yenəm Reklamlardan sonra hörmətli tamaşaçılar bir özəl media layihəsi olan özəl davam edir. Hər bir proqram mənə nəyisə öyrədir, nələrisə öyrədir, bilmədiklərimi, qonaqlarımdan bəzən eşidirəm, hansısa bir maraqlı tarixçə. Bu proqram isə mənə heç vaxt dinləmədiyim, heç vaxt eşitmədiyim mahnıları öyrətdi. Və buna görə mən sizə çox təşəkkür edirəm. Çox mən sizə təşəkkür edirəm. Əziz və dəyərli qonağımız Sahib bəy, İbrahim. Çox əzizsiz, çox sevimsiz, çox sağ olun Kazım bəy. Bu mahnı da demək olar ki, illərin mahnısıdır. Bəlkə bir, elə bunun da hardasa 40-a yaxın yaşı var bu mahnının. Allah məkanınızı cənnət eləsin. Ağası Ağayevin mahnısıdır, musiqisi. Ağası müəllimin. Yox, üzr istəyirəm ifadəmə görə. Aydın Ağasiyevin mahnısıdır, musiqisi. Sözləri, məkanı cənnət olsun, nəğməkar şairimiz Nüsrət Kəsəmənli və ilk ifası da sevilən bizim dəyərli sənətkarımız Nisa xanım Qasımova. Ne danış, tələsmə ürəyim. Tələsmə ürəyim. Gözəl mahnıydı və bu mahnıya da bizim yenə də ənənəvi Aysel Rəqs qrupumuz gözəl bir rəqs hazırlamışlar. Çox sağ olsun Aysel Rəqs qrupunuza və bizim bu dəyərli bəy əfəndilərə, bizim əzizlərimizə çox təşəkkür edirəm. Sağlaşıram sizinlə sabaha qədər. Gecəniz xeyrə qalsın. Xeyrə qalsın. Buyura bilərsiniz. Dostlar, çox sağ olun. Görürsünüz Kazım bəy, nə qədər bizim ölməz əsərlərimiz, nə gözəl ölməz mahnılarımız var. Aydın Ağasiyevin Yumul Bənövşəni yazan bəstəkarımız. Ruhəngiz xanımı da salamlayıram, Nisə xanımı da salamlayıram. Salam olsun. Bizim səhnəmizin ən gözəl ifaçılarıdır. Həm Nisə xanım, həm Ruhəngiz Allahverdiyeva. Hər ikisi dəyərli sənətkarlardır. Bax, bu mahnının da ilk ifası Nisa xanım Qasımov olubdur. Salam olsun, ürəkdən salamlayıram. Ümumiyyətlə, bütün dəyərli, gözəl ifaçılarımıza, yaxşı şairlərimizə, yaxşı aktyorlarımıza, aktrisalarımıza, yaxşı aparıcılarımıza, hər kəsə Allahın salamı olsun inşallah. Amin. İcazənizlə, Sahib müəllim, hər bir proqrama, hər bir verilişə və
dəstək olanlar var, bizə də dəstək olanlar var. Onlara təşəkkürümü bildirəcəm. Verilişimizin baş sponsoru Berqa çaylarından söhbət gedir. Berqa çayları elə bir çaydır ki, mən düşünürəm ki, onu tanımayan yoxdur. Çünki o öz dadı ilə, öz rəngi, ətri ilə, qoxusu ilə həqiqətən də mükəmməl bir çaydır. Hər evdə var. Hər gün dəmlədiyimiz çaydır. İndi hal-hazırda axşam saatlarıdır və bu saatlar üçün siz Berqanın jasmin çayını əminəm ki, seçim olaraq etmiş olsanız yanılmayacaqsınız. Çünki yaşıl çay öz-özündə sakitləşdirən bir effektə malikdir. Bu həftə sonu Şənbə və Bazar axşam 19:30-dan etibarən Dəniz Kənarı Milli Parkda olacağıq. Park Bulvarının qarşısında gəlin bərabər əylənək. Bütün bunları sizə Berqa hazırlayıb, təqdim edib ki, siz yayınızı, yay mövsümünüzü unudulmaz keçirdəsiniz. Təşəkkür edirəm, Berqa. Verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Şirkətin əsas qayəsi sizin həyatınızın ən unudulmaz gününü, həyatınızın ilk gününü unudulmaz etməkdir. Yəni, toylarınızı, müsatlarınızı. Toyda bizim üçün əsas nədir? Toyda bizim üçün əsas şənlənməkdir. Şənlənmək üçün bizə əsas nə lazımdır? Əlbəttə ki, müğənni lazımdır. Bundan əlavə, hər zövqə uyğun dekorların hazırlanması, video və foto çəkiliş və toy təşkilatçılığına aid hər şey Special Day şirkətində əlavə məlumat üçün 051-777-77-53 nömrəsinə zəng edə bilərsiniz. Toyunuz mübarəkdir. Sahib müəllim, çox şad oldum. Çox şad oldum sizə tanış olmağıma. Həmişə sizi efirdən izləmişəm. Məclislərdə təbii ki, görüşmüşük, salamlaşmışıq. Amma bugün artıq bir həmsöhbətim olaraq, bir qonağım olaraq bir saati bərabər keçirdik. Amma vaxt zaman necə çox keçdi, mən də qarşılıqlıdır bu xoş məlamlı sözlər. Siz də bütün ali gözəl sözlərə layiq bir əyəfəndisiniz, gözəl aparıcımızsınız, zövqlü bir şəxsiyyətsiniz. Çox sağ olun. Önəmlisi olan odur, siz çox zövqlüsünüz. Mən də bir daha təşəkkür edirəm sizə və Arbet televiziyasının tamaşaçılarımıza, məxsus olaraq Kazım bəy sizə özəl verilişindən yenə də qucaq dolu, sevgi dolu, saygı dolu salamlarımız, sevgilərimiz, hörmət etiramımız olsun bizi seyredən çox hörmətli tamaşaçılarımıza. Çox təşəkkür edirəm. Bu dəqiqələrə qədər dinlədiyimiz mahnılar hər biri ritmik musiqiləri idi. Amma sonda bir mahnı dinləyəcək. Sonda yenə də ölməz bir əsər Talih Hacıyevin Şamxal Hüsləmin sözlərinə bəstələdiyi Belə qəmli dayanma. Mahnısı. Bu ölməz əsərin də elə haradasa 50-yə yaxın yaşı var. Talih Hacıyevin də Şamxal Rüstəmin də məkanı cənnət olsun. Amin. Söz musiqinin, musiqi də sözdə çox gözəl bir vəhdət yaradır. Tamamlanıb, bəli. Bunu yaradanlar həmişə tarixdə qalacaqlar. O zaman gəlin dinləyək, bu mahnı ilə sizinlə vidalaşırıq. Hörmətli tamaşaçılarımız, indi ARB TV-yə qoşuldunuz və son mahnını dinləyirsinizsə, deyim ki, siz çox şey itirdiniz, çox yaxşı mahnılar. Ona görə də daxil olun özəl medianın YouTube səhifəsinə və verilişimizə yüksək 4K keyfiyyətlə YouTube-dan izləyin, keyfiyyətdən zövq alın. Bu qədər. Gecəniz xeyirə qalsın. Gecəniz xeyirə qalsın. Görüşünə gəlmişəm, sən ey gözü bənövşəm, gözün əmdi dayanma, bilə qəmli dayanma. Səsinlədimdi dünya, sevinsənimdi dünya.
aşka yatsın izinden, güneş gülsün gözümden, bir sevinç tap özümden, bir agami dayanma. Sasinledim de dünya, sevinsenim de dünya, sevenlerim de dünya, bir agami dayanma. Var soyumu sözle doludur, bela gamli dayanmam. Könlüm bulut değilsen, sınıf ümit değilsen, sen ki sükut değilsen, bela gamli dayanmam. Sasinledim dedim ya, sevinsenim de dünya, sevenlerim de dünya, bela gamli dayanma. Var soyumu var adı, bu yol sevgi yoludur, yürek sözde sevinsenim de dünya, sevenlerim de dünya, bela gamli dayanma, bela gamli dayanma. Verilişin baş sponsoru Perga Çayları, xüsusi sponsor A Special Day, sponsor Altun Saray. Özel.